Bu ixtilafın, bu parçalanmanın ən pis təsiri bu oldu qardaşlara ki, qardaşlar dünyaya bağlanmağa başladılar. Baxdılar ki, bu söz söhbətdənsə, onun yanına getmə, bunun yanına getmə, o budur, bu budur. Qardaşlar dinə qarşı zühd göstərməyə başladılar. Yəni, elə bir ki, tərk-i dünya olmaqdan tərk-i din oldular. Dedilər ki, baxın ticarətdə işləyənlərin, həm ac qulağım, dinç qulağımdır. Çörəyini qazanıb insan yeyir, öz ailəsində gününü keçirir. Elə olsam daha yaxşıdır. Nə bilim, rızqı dalına getsim, onun yaxşıdır. Bu meçidə getməkdən, bu cəmaatlara qoşulmaqdan deyir, belə eləsəm daha yaxşıdır. Bax, bu ixtilafların nəticəsi budur. İnsanları Allahı sevməkdən, elmi sevməkdən, qardaşlığı sevməkdən, axirətə hazırlaşmaqdan insanlar bunu tərk edib, hamısı fikir verirlər artıq dünyaya. Bu çox yerdilədir. Harada ixtilaf baş verirsə, bu şey orada, insanların orada dünyaya bağlanmağı qaçılmaz bir şeydir. Onun görə Allah Azze ve Celle buyurur, لَا تَنَازَعُوا فَتَفْشَلُوا وَتَذْهَبَ رِيحُكُمْ İxtilaf eləməyin, parçalanacaqsınız, gücünüz zəifləyəcəksiniz, heybətiniz gedəcək. İnsan niyə heybəti gedir? İnsan tərk-i din, yəni, tərk-i din olanda, dünyaya qapananda, dünyaya diz çökəndə, dünya ilə sevinib, dünya ilə qəmlənəndə, işi axşamı kimi fikirləşdiyi, düşüncəsi ancaq dünyası olanda. Bu belədir. İnsanın həyatı da ahirətdə qapqara qaralır. Məsələ budur.